İmam Hüseyn ağa Allahın yolunda Kərbəlaya gəlməklə ürəyinin qanını verdi ki, sizi cəhalətdən və zəlalətdən xilas eləsin. O dönəmi təhlil etmək istəyirsinizsə, deyim sizə vəziyyəti. Uhud müharibəsində, can bəllidir. Orada bir dənə ayə nazil olub, ayəyə baxın. Deyir, mə Muhammedun illa rasul. Peyğəmbər rəsuldur, bizim peyğəmbərdir. Qad xələt min qəblihi rusul. Ondan da öncə peyğəmbərlər gəlib. Əfə in mata ov qutil. İndi peyğəmbər ya ölsə, öldürülsə, inqələbdum ilə alə əqabikum. Geriyə qayıtacaqsınız. Peyğəmbər dünyasını dəyişdi, din qutardı. Yenə cəhalət, zəlalətə qayıdırsınız. Allah işarə elədi ya. Uhudda Allah işarə elədi. Qayıtacaqsınız zəlalət dönəminə. Qayıtacaqsınız cəhalət dönəminə. Bu din şəxsinə bağlı deyil ki. Bu tərəfdən qorxu, o tərəfdən dünya bağlılığı, bu tərəfdən bəsirət yox. Bunlar ayədir. Yəni Allah ayələrdə, mən ayələrdən kənara çıxmadım ha. Ümmətin vəziyyətini çatdırır ki, yəni Peyğəmbər zamanında elə midyal idi cəmiyyət. Yox, elə deyildi. Canlarında qorxu. Peyğəmbər elə bildilər dünyasını dəyişib qaçırlar. Geriyə deyir qayıdırsınız təzdən, cəhalət, zəlalət dönəminə. Canlarında qorxu, hiylənin qurbanı rahatcan ola bilirlər. Eyni zamanda da mal, dövlət, sevdası. Peyğəmbər məcid dolu çıxırlar bayra karvanla ticarət eləməyə. O dönəmi təhlili. Üç dənə ayə ilə. Görün Peyğəmbərimiz nə deyir indi burada. Deyir, bu istu beynə cahiliyyəteyni iki dənə cəhalət dönəminin arasında mənə peyğəmbərlik verildi. Yəni məndən öncə də cəhalət dönəmi idi, məndən sonra da cəhalət dönəmi qayıtdı. Bunun ikisinin arasında mənə peyğəmbərlik verildi. Amma dəhşətli söz ikincidir. Görür nədir davamında peyğəmbər. Deyir, lə uxrahuma şərrun min ulahuma. İkinci cəhalət dönəmi məndən sonrakı cəhalət dönəmi birinci cəhalət dönəmindən daha şərdir, daha pisdir. Yəni Əlinin dönəmi çox çətindir. Əlinin dönəmi çox çətindir. Rəsul-i Əkrəm Əmirül Möminin təyin edir gedir. Qədir Xum hadisəsi. Niyə təyin edir gedir? 23 il kifayət deyil. Bu sferanı qoruyan lazımdır. Bu mənəvi fəzanı qoruyan lazımdır. Ümmət nə deyir? Deyir, ehtiyacımız yoxdur. Həsbuna kitabullah. Bizə kitab kifayət edir. Lazımdır o icraçını Allah təyin eləsin. Özümüz bilirin, inirik. Quranı isə deyir, mən sizə tək olaraq kifayət eləmirəm. Mənim bəyan eləyənə ehtiyacımız var siz üçün. Gəlin, mənim bəyan eləyən olsun sizə. Məni sizi üçün bir icraçı olmalıdır. Quran bunu deyir. Hərdən dilə necə oldu? 100 min insan birdən-birə değişildi. Bunu təni elədi bir Yahudi əmirül müminlə. Dedi, 30 ildən sonra Peyğəmbər dünyasını değişdi. 30 ildən sonra indi bir bizi qırırsınız. Əmirül mümin də ona qəşəng cavab verdi. Dedi, sən 30 ildən sonra deyirsən məcə. Sizə nə oldu ki, Peyğəmbər sizi keçirtdi Musa Peyğəmbər Nil çayından. Ətəklərimiz elə qurumamışdı. O tərəfə keçən kimi düz o buzovdan bizə də düzət. Ona sitayiş eləmək istəyirik. Sizin heç ətəyiniz qurumamışdı. Bu Qədir Xumun sabiqəsi də var. Elə birinci dəfə bu hadisə belə baş verdi. Belə deyil ki, bir dəfə tarixdə 100 min adam birdən birincə döndü. Musanın dönəmindən döndü. Musa qövmi qoydu getdi Harun üçün. Dedi Harun, dayan, mən gedirəm 40 gün. Getdi 40 gündən sonra qayıdıb gələndə gördü Samiri ümməti nə vəziyyətə qoyub. Bütün tayiş eləyirlər. Hissləndi hətta deyirlər Musa peyğəmbər. Harunla söhbəti var. Gedəndən sonra Musa gəldi gördü Harunun vaxtında ümmət dönüş eləyib cahiliyyət dönəminə. Harun, Musa.
Peygamber ne deyir? Harun'un Musa'ya nisbəti, Əli'nin Peygamber olan nisbətidir. Yəni bu Qədir Xumun bir oxşar cəhəti də bundan öncə də olub da, Musa'nın Harun'un vaxtında. 40 gün çəkmədi ki, vəziyyət bugünə düşdü. İmam Sadiq ağa, İmam Hüseyn ağa haqqında bu cümləni deyir. Buyurur ki, Bəzələ muhkətəhu fikə liyəstənqizə ibadəkə minəl cəhalə və heyrətəd dəlalə. İmam Hüseyn ağa Allahın yolunda Kərbəlaya gəlməklə ürəyinin qanını verdi ki, sizi, dəqiq tərcümələrlə, sizi cəhalətdən və zəlalətdən xilas edəsiniz. Ümmət cəhalət və zəlalət dönəminə qayıtmışdır.